Salam, əziz tələbə və müəllimlər. Bugün biz yeni bir mövzunu müzakirə edirik. Bu, quantifiers mövzusudur, yəni kəmiyyət və ya miqdar bildirən sözlər. Bu, maraqlı, həm də nisbətən asan mövzudur, amma onun da müəyyən xırdalıqları var, xüsusən də söz birləşmələri daxilində. İndi gələn görək, hər kəmiyyət sözü hansı tip isimlərlə birləşir? Much, çoxlu deməkdir və o, yalnız və yalnız sayılmayan tək isimlə birləşir. Misal üçün, much information. Many də çoxlu deməkdir və much-ın sinonimidir, amma many yalnız sayılan cəm isimlərlə işlənir. Bəzən many sözünü sayılan tək isimlə verirlər. Təbii ki, bu yanlışdır. Burada yalnız cəm sayılan isim olmalıdır. Little az deməkdir. A little da bir qədər, bir az deməkdir. Bu iki sözün ikisi də sayılmayan tək isimlə birləşir. Aralarında yalnız bir qədər məna fərqi var. Little az deməkdir və o mənaca biraz mənfiliyi bildirir. Mənfi yəni o deməkdir ki, cümlə bir qədər uzun verilir və ya cümlənin yanında başqa bir cümlə verilir ki, oradan bilinir ki, hər hansısa ismi bölüşmək istəmir, o onlara çatmır, çatışmazlıq var. Və o bölüşmək istəmirsə, deməli, burada bu isim onun istədiyi qədər deyil. Deməli, little qoyulur orada. Misal üçün, I have little water, I can't give you any. Mənim suyum azdır, sənə verə bilmərəm. Amma a little da a artikli bir qədər müsbətlik yaradır. Və orada söhbətdən aydın olur ki, bu ismi bölüşmək olar, paylaşmaq olar və cümlədə müsbət məna var. Misal üçün, I have a little water, I can give you some. Məndə bir qədər su var, sənə də biraz verərəm. Amma little maraqlı sözdür ona görə ki, o başqa bir mənada, yəni balaca mənasında həm də sayılan isimlərlə birləşə bilər. Və bu zaman little sözünün article ilə işlənib işlənməməsi onun birləşdiyi isimdən asılıdır. Əgər little, yəni balaca sözü, sayılan tək isimlə birləşibsə, onda a artikli işlənər. Amma əgər sayılan cəm isimlə birləşibsə, onda artikli qəti işlətmək olmaz. Və burdan da aydın olur ki, little balaca mənasında artıq sayılan tək və ya cəm isimlərlə birləşə bilir. Few sözü və if you. Few az deməkdir, if you isə bir neçə deməkdir, bir qədər bir neçə deməkdir. Bu da little və a little oxşar məqamdır. Əgər few artiklsız işlənibsə, burada hansısa ismin çatışmazlığı var, o insan bunu bölüşə bilmir və mənfi məna bildirir. Məsələn, I have few gums, I can't give you any. Mənim saxım azdır, sənə verə bilmərəm. Amma if you olanda a artikli orada müsbət məna yaradır və orada bilinir ki, bu insan nəyisə bölüşmək istəyir və bu mümkündür. I have a few gums. I can give you one. Məndə bir neçə saqqız var, birini də sənə verərəm. Deməli, əgər insan orada bölüşmürsə, mənfi bildirir və artikla qoyulmur. Amma əgər müsbətdirsə, bölüşürsə, ümumiyyətlə, cümlənin mənası yalnız bölüşmək deyil, hər hansı müsbət bir məna bildirə bilirsə, onda a artikli bu sözlərin yanında qoyulur. Several sözü, several bir sıra deməkdir və o söz yalnız sayılan cəm isimlərlə birləşir. Several sözünə çoxlu da demək olar, bir çox da demək olar, amma daha rahat yadda qalsın deyə several S-lə başlayır, bir sırada S-lə başlayır, bir sıra və başqa bir məsələ budur ki, elə Azərbaycan dilində də bir sıra sözü yalnız cəm isimlərlə birləşir. Ona görə də belə bir paralellik yaranır. Several da yalnız sayılan cəm isimlərlə birləşir ingilisində, bir sırada Azərbaycan dilində yalnız sayılan cəm isimlərlə birləşir. Several cars, bir sıra maşınlar, several cities, bir sıra şəhərlər, several countries, bir sıra ölkələr. Bax belə, some sözü
Sam, əslində bunu əvəzlikdə qeyd eləmişik, bir neçə, bir qədər və bəzi mənasını verə bilir. Sam sözü universaldır. O, sayılan, cəm və sayılmayan tək isimlərlə birləşir. Diqqət edin ki, təbii ki, burada sayılan tək isimdən söhbət gedə bilməz. İsim sayılmırsa, o təkdədir. Əgər bunların qoşulduğu isim sayılırsa, o cəmdə olur. Misal üçün, əgər sayılmayan isimlə birləşirsə, onun mənası bir qədər olur. Some water, bir qədər su. Əgər cəm isimlər sayılan cəm isimlə birləşirsə, onun mənası bir neçə və ya bəzi olur. Ən çox da some cümlənin əvvəlində gələndə bəzi kimi tərcümə oluna bilər. Enough sözü kifayət qədər deməkdir, o da universal quantifierdir, o da sayılan cəm və sayılmayan tək isimlərlə birləşə bilər. Misal üçün, enough friends, kifayət qədər dostlarım var, enough information, kifayət qədər məlumatım var. Enough sözünü burada vurğulamaq lazımdır ki, enough yalnız ismə yox, həm də sifətlə zərfə də aid ola bilər. Əgər ismə aiddirsə, enough isimlə əvvəl gəlir. Əgər sifət və ya zərfə aiddirsə, o sifət və zərfdən sonra gəlir, həm də adi dərəcənin göstəricisi kimi çıxış eləyir. A lot of, lots of və plenty of sözləri. Üçü də çoxlu deməkdir və üçü də həm sayılan cəm, həm də sayılmayan tək isimlərdən birləşir. Misal üçün, a lot of cities deyiriksə, lots of cities də deyirik. Sonra, a lot of silver sayılmayan tək isimdir. Lots of, a lot of kimi eyni işlənmə formasına malikdir. A lot sözü bunlardan fərqlidir. Bu sözün yanında of olmadığı üçün o heç vaxt isimlə birləşə bilməz. A lot-u heç vaxt isimlə birləşdirməyin. A lot iki cür işlənə bilər. Feilə aid olan zərf kimi olanda o çox vaxt ya birbaşa feildən sonra gəlir, ya da cümlənin sonunda gəlir. Deməli, feilə aid olanda feildən sonra və ya cümlənin sonunda işlənir. Sifət zərfə də aid ola bilər. Müqayisə dərəcəsinin göstəricisi kimi a lot sifət zərflə birləşir və sifət zərfdən əvvəl gələrək onların müqayisə dərəcəsi ilə işlənir. Gəldik miqdar sözlərin birləşdiricilərinə. Bu birləşdiriciləri iki qrupa bölmək olar. Artikllı miqdar sözlərinə birləşənlər və artikılsız. So sözü artikılsız birləşir, mənası elə-belə deməkdir. So much, so many, so little, so few sözləri ilə birləşir. Digər sözlərlə birləşməsi yoxdur. Such, o da elə-belə deməkdir, amma o artikllə birləşir. Such, a lot of. Such bu sözlərdən başqaları ilə birləşmir. Bir də such, little və such, a little ola bilər. Amma buradakı little və a little miqdar sözü deyil, sadəcə balaca mənasındadır. O da sifət olduğu üçün qoşulur. So və such-ın fərqi nədir? So isimsiz birləşmədə işlənir. Such isə isimli birləşmədə işlənir. Əgər söz birləşməsində isim varsa, ora such qoyulmalıdır. Və such isimin formasından, xüsusiyyətindən asılı olaraq artikl qəbul edib etməyə bilər. Əgər saçdan sonra sayılan tək isim gəlirsə, bu zaman e artiklı qoyulur. Saçdan sonra e saç olmaz. Əgər saçdan sonra cəm və ya sayılmayan isim gəlirsə, bu zaman qətiyyən artikl qoyulmamalıdır. Əgər söz birləşməsində heç bir isim yoxdursa, o zaman saç işlənmir. Saç həm də sifətli isimlə də birləşə bilər. Məsələn, such a book dediyimiz, deyə bildiyimiz halda such a good book da deyə bilərik. Such children deyə biliriksə, such good children də deyə bilərik. So isə isimsiz birləşmədə işlənir. O, birbaşa sifət və ya zərflə birləşir və onların adi dərəcə göstəricisi kimi çıxış edə bilər. So well, so fine,
So good. Sifət və zərflə birləşir. So isimli birləşmədə yalnız o zaman ola bilər ki, so və isim arasında hər hansısa miqdar sözü olsun. Bu zaman so ismə aid deyil. Sadəcə həmin isimdən əvvəl işlənmiş miqdar sözünə birləşən bir söz kimi çıxış eləyir. To sözü, o da həddən artıq deməkdir. Artiklesiz sözlərə birləşir. Too much, too many, too little, too few. Very artiklesiz birləşir. Eyni ilə very much, very many, very little və very few. Bunların belə bir xüsusiyyəti var ki, very özündən sonra article qəbul etmir, amma özündən əvvəl article ola bilər, amma bu şərtlə ki, very sayılan tək ismə aid olsun. Bu sadəcə həmin ismin article-ının önə keçməsidir, very sözündən əvvəl keçməsidir. Only article-lə birləşir, only a little və only a few. Yalnız bu iki sözlə birləşir. Only a lot of birləşməsi mümkün deyil. Çünki only həddən artıq azlığı bildirir. A lot of isə çoxdur. Yəni, iki təzadlı söz bir-biri ilə birləşəndə məna düzgün olmur. Bir dənə qeyd var. Söz birləşməsində əgər biz həm sayılmayan, həm də sayılan isim görürüksə, çox güman ki, onların ikinci tərəfi daha güclü olur. İkinci tərəfdə adətən cəm ismə olur. Bu halda biz miqdar sözünü həmin cəm ismə uyğun qoyuruq. İndi gəlin öyrəndiyimiz qaydaları bir neçə sual üzərində tətbiq eləyək. Burada bizdən düzgün birləşməni istəyir. Birincisi, a few works of art. Burada görürük ki, a few cəm isimlə birləşməlidir və works da cəm isimdir. Works burada sənət əsəri deməkdir. Bir düzdür. İkinci, a few pairs of glasses. Burada da a few pairs sözünə aiddir və cəmlə birləşib. Bu düzdür. Üçüncüsü, a little hand luggage. Biz görürük ki, hand burada sayılan təksindir. Luggage isə sayılmır. Əl yükü. Burada əsas söz luggage olduğu kimi, olduğu üçün biz sayılmayan tək isimlə birləşən hər hansısa bir miqdar sözünü qoymaq və a little da burada uyğundur. Dördüncüdə isə biz görürük ki, a little yalnız sayılmayan tək isimlə birləşməli olduğu halda burada pieces cəm isimdir. Ona görə də 4 yanlışdır və 1, 2, 3 düzdür. Növbəti sualımız görürük ki, birinci cümlədə lemon juice. Yenə də iki isim yanaşıdır. Lemon sayılan təksində, juice isə sayılmır. Limon şirəsi, burada əsas söz juice-dur. Deməli, burada sayılmayan isimdən birləşən bir söz olmalıdır. İkinci cümlədə də more time yenə də sayılmayan təksimdir. Ona görə də biz burada nə işlədə bilərik? Few cəmlə olur, few cəmlə, many cəmlə, lot isə isimsiz birləşir. Ona görə də D variantı olur cavab. Bu sualda more of that apple jam görürük ki, buradakı bax bu birləşmədə isim nədir? Apple jam, apple sayılan tək isimdir, jam isə sayılmayan isimdir, yəni alma cəmi. Burada əsas söz nədir? Təbii ki, jam. Ona görə də birinci tərəfdə sayılmayanla işlənən olmalıdır. D variantını few-ya görə çıxırıq. Elə ikinci cümlədə həmin ismə aiddir, çünki ikinci cümlədə başqa bir ismin adı çəkilmir. Deməli, hər iki cümlə cəm sözünə əsaslanır. Ona görə də biz nəyə çıxa bilər? Y variantında so many-ni çıxırıq və görürük ki, cümlənin sonunda a lot of işlənə bilməz. Cümlənin sonunda a lot işlənə bilərdi. Of gəldisə ofdan sonra ya isim gəlməlidir ümumiyyətlə, ona görə də C variantı getdim. Birinci cümlədə bax, deyir ki, mənə bir qədər alma cəmi verə bilərsənmi? Bu, müsbət mənalı cümlədir. Burada heç bir mənfilik yoxdur. Buna görə də B variantını çıxırıq. Axı, dedik ki, little mənfi mənadadır. A little isə müsbətdir. Ona görə də A variantı olur. Ümumiyyətlə, nələrsə təklif edəndə, istəyəndə, bölüşəndə, paylaşanda müsbət məna verir.
Bu cümləyə baxaq. Burada nə edə bilərik? Görür, birləşmələrə baxırıq ki, bütün birləşmələr quruluşca düzgündür. Bax, so little sugar, so much sugar. Sugar salmayan olduğu üçün little və much-ın işləməyə düzdür. 3 və 4-də isə lumps cəmdədir. Few və many işlənməsi də yanlış deyil. Deməli, biz bu cümlədə sadəcə mənaya fikir verməliyik. Anam mənim çayıma o qədər, filan qədər şəkər tökdü that I had to add some və mən bir qədər əlavə etməli oldum. Əgər mən şəkər əlavə etdimsə, deməli burada şəkər az imiş. Ona görə də az mənasını bildirənlər götürük. So little və so few və cavab olur 1-3. Bu suala baxaq. Söz birləşməsi formasındadır. A few traffic signs. İsmi birləşmədə əsas tərəf çox vaxt ikinci tərəf olur. Cəmdədir. A few ilə işləməsi düzdür. İkinci birləşmədə a little lumps. Görürsünüz, a little cəmdən birləşməməlidir. İki səhvdir. A few mailbox. A few cəmdən olmalıdır, amma burada cəm isim yoxdur. A little cabbage soup. Bu düzdür, çünki little salmon təksimdən işlənir və cavab olur 1-4. Bu suala baxaq. Birinci cümlədə time sözünü görürük, sayılmır. İkinci cümlədə traffic sayılmır. Üçüncü cümlədə students sayılan cəmdir. Variantlara baxırıq. Much, little, few. Deməli, üçüncü cümlədə yalnız few işlənə bilər 3-ə, C aiddir və beləliklə bizim cavabımız çıxır C variantı. Gəlin, yerinə qoyaq, yoxlayaq. He couldn't help me because he had. O mənə kömək edə bilmədi, çünki onun vaxtı nə qədər idi? Little, az idi. There was so traffic. Nə qədər yolda vəziyyət necə imiş ki, biz bir saat gecikdik, deməli, traffic ağır imiş. So much traffic. Else sözü haqqında bir qeyd demək istəyirəm. Else əlavə deməkdir. Sual sözləri və törəmələrdən sonra işlənir. Else isimlə birbaşa birləşə bilməz. Birinci cümləyə baxırıq. What sual sözüdür. Sual sözündən sonra else işlətmək olar. İkinci tərəfə baxırıq. Information isimdir. Üçüncü tərəfdə pieces isimdir. İsimlə else birləşə bilməz. Baxın, 2-də else olmaz, A getdi, 3-də də else olmaz, C getdi. B-də ona görə gedir ki, 2 ilə 3-də yenə də else olmaz. Və qalırıq da Y variantlar arasında. Buna görə də biz son tərəfə baxırıq, sonuncu hissəyə baxırıq ki, pieces cəm isimdir, buna görə də a little olmaz, D variantı ola bilər. Bu da 313-cü sual, maraqlı suallardan biridir. Burada düzgün birləşməni istəyir. 5-dən başlayaq. Görürsünüz, so quiet street verilib. Görürük ki, burada heç bir kəmiyyət bildirən söz yoxdur bir birləşmədə, amma isim var. Əgər kəmiyyət sözü yoxdursa və cümlədə birləşmədə isim varsa, orada so işlənə bilməz. Deməli, so quiet street birləşməsi səhvdir. 4-də görür, was a quiet street. Street əgər sayılan təksimdirsə, onun artikli olmalıydı. Amma 4-də artikl yoxdur. Rather a quiet street və ya was a quiet street, bax, belə olmalıydı. 3-ə baxırıq. 3 ilə 5 elə bir-birinə uyğundur. Sadəcə street sözü birində təkdir, birində cəmdir. Yenə də miqdar sözü yoxdur. İsim var, ismi birləşmədir bu. Ona görə də ismi birləşmədə so olmaz, bu getdi. İkiyə baxırıq, such quiet streets, such üstə gəl, sifətli isimdir. İsim cəmdə olduğu üçün artikl yoxdur. Bir də düzdür, quiet a quiet street. Burada street sifətli isimdir, sayılan təkdir və onun artiklı sifətdən əvvələ keçib. Quiet isə onlara birləşib. Sifətin
mənasını qüvvətləndirir. Ona görə də cavab olur 1-2.